Qarapir Həsən bəy ilk hədəfinə çatmışdı. Ancaq sonrakı hədəflərini gerçəkləşdirə bilmədi. Çünki onun yeni bir rəqibi var idi. Qara Məhəmmədin oğlu Qara Yusif. Əslində bunu müxtəlif mənbələr müxtəlif cür yazır. Bəzi mənbələrə görə Qara Yusif Mardin hakimindən və digər qonşu ölkələrin hökmdarlarından kömək istəmişdir. Lakin Cəbər hakimi Döyər Salim bəyin müdaxiləsi ilə tərəfi arasındakı münaqişə sona çatmış və Qara Yusif taxta oturmuşdur. Pir Həsən bəy isə 1391-ci ildə vəfat etmişdir. Lakin bəzi mənbələrə görə isə Qara Yusif 1390-cı ildə Pir Həsən bəyi öldürərək hakimiyyətə gəlmişdir. Nəticədə artıq yeni Qaraqoyunlu bəyi Qara Yusif bəyi idi. Ölkədə baş verən hakimiyyət mübarizəsi zamanı fürsətdən istifadə edən Cəvahirlər Təbrizi yenidən ələ keçirmişdilər. Ziddiyyətləri aradan qaldırdıqdan sonra Qara Yusif 1391-ci ildə Təbrizə yürüşə başladı və şəhər yenidən Qaraqoyunlu hakimiyyətinə keçdi. Yusif bəy geri qayıtdıqdan sonra Cəvahirə əmri olan Məhəmməd Siyahi şəhəri mühasirəyə alsa da ələ keçirə bilmədi. 1392-ci ildə Qara Pir Həsən bəyin oğlu Hüseyin bəy Qara Yusifə qarşı qiyam qaldırdı. Fürsətdən istifadə edən Cəvahirə əmri Mahmud Xalxari Təbrizə ələ keçirdi. Bu zaman Qara Yusif Hüseyin bəyin üzərinə hücuma keçdi. Görüşdə Qara Yusif Hüseyni məğlubiyyətə uğratdı. Ardınca ikinci dəfə Təbrizə yürüş edən Qara Yusif şəhəri rahatlıqla ələ keçirdi. Həmin il Əmir Teymur ikinci dəfə Azərbaycana yürüşə başladı. 1393-cü ildə Şimali İraqı və Bağdadı tutdu. Qara Yusif və Sultan Əhməd Əmir Teymura qarşı sülh müqaviləsi imzaladılar və birləşərək 1394-cü ildə Bağdada Teymurun üzərinə hücuma keçdilər. Bağdad yaxınlığında baş vermiş döyüşdə Əmir Teymur qalib gəldi. Qara Yusif ilə Sultan Əhməd geri çəkildilər. Avnik qalasına üz tutan Əmir Teymur, Qara Yusifin qardaşı Misir Xoca ilə qarşılaşdı. Əmir Teymur Misir Xocaya da məğlub edərək əsir götürdü. Avniki sərkərdələrindən atlamış bəyə verərək şimala Toxtamışın üzərinə yollandı. Lakin Əmir Teymurun Azərbaycana etdiyi səfərdən tək razı qalmadığı şey Qara Yusifi ələ keçirə bilməməsi idi. Topal Teymurun bölgədən ayrılmasından istifadə edən Qara Yusif 1395-ci ildə Ərcişi geri aldı. Ardınca Avnika hücum etdi. Qalib gəldi və Atlamışı əsir götürdü. 1399-cu ildə Əmir Teymurun yürüşü Qara Yusifi yenidən geri çəkilməyə məcbur etdi. Sultan Əhməd Cəvahiri də həmin il Qara Yusifin yanına Mosula çəkildi. 1400-cü ildə müttəfiqlər İraqdan Məmlükələrə sığınmaq üçün Suriyaya yola düşdülər. Lakin Suriya hakimi Dəmirtaş onların yollarını kəsərək Məmlük torpaqlarına daxil olmağa icazə vermədi. Bu isə tərəflər arasında döyüşə gətirib çıxardı. Baş vermiş döyüşdə Dəmirtaş darmadağın edildi və böyük Məmlük sərkərdələri müttəfiqlər tərəfindən məğlub edildilər. Bu hadisədən sonra Qara Yusif və Sultan Əhməd Misirə getməyin faydasız olduğunu başa düşərək Osmanlı Sultanına sığınmağa qərar verdilər. İldırım Bəyazid onları qəbul edərək sığınacaq verdi. Sultan Bəyazidin Qara Yusif və Sultan Əhmədə sığınacaq verməsi onsuz da yaxşı vəziyyətdə olmayan Teymuri-Osmanlı münasibətlərini pik həddinə çatdırmışdı. Əmir Teymur məktublarında müttəfiqlərin ya Osmanlı xanədanlığından kənarlaşdırılmasını, ya da özünə təhvil verilməsini tələb edirdi. Həmçinin Qara Yusifə qarşı da təhqir edici ifadələr işlədirdi. Əmir Teymurun İldırım Bəyazidə yazdığı məktubdan: Əzəmətli Nayon Bəyazid xan bahadır, qoy bizim aramızda elçi və kəlməçilər getgəri başlasın. Sultan Əhməd Cəvahiri və Qara Yusifin arası yaxşıdır. Hərçənd ki, Sultan Əhməd tərəfdən 3-4 nəfər o ölkələrdə hakimiyyət etmişlər. Amma Qara Yusif yol kəsən quldurdur. Bizim dostluğumuzun və sülhün davamı üçün gərək o cənab Qara Yusifi öz yanında saxlamayıb, ya bizim tərəfi yollasın, ya da vilayətdən çıxarsın. Lakin İldırım Bəyazid Qara Yusif və Sultan Əhmədə verdiyi sözü tutaraq Əmir Teymurun bu təklifini qəbul etmədi. Ancaq Teymur buna çox qəzəbləndi və Anadoluya səfərə başladı.
Səfər zamanı keçdiyi şəhərlərin bəzilərində soyqırmət öyrətdi. İnsanların canını və malını əllərindən aldı. 1402-ci ildə Ankara yaxınlığında Sultan 1. Bəyəzid və Əmir Teymur qarşı-qarşıya gəldi. Bu döyüş Osmanlılar üçün tarixi əhəmiyyətə malik idi. İki türkün üz-üzə gəldiyi bu qanlı döyüşdə Əmir Teymurun qüvvələri qalib gəldi və İldırım Bəyəzid Əmir Teymur tərəfindən əsir alındı. Ardınca 1403-cü ildə Ağşehirdə vəfat etdi. Teymur Osmanlı İmperiyasını Bəyəzidin 4 oğlu və digər Anadolu bəylikləri arasında parçaladı. Beləli ki, Anadoluda bir xaos mühiti yaradan Teymur rəng ölkəsinə geri qayıtdı. 1402-1413-cü illərə əhatə edən bu xaos dövrü Osmanlı tarixində Fətvət dövrü adlanır. Osmanlıların məğlubiyyətindən sonra müttəfiqlər yenidən Məmlükələrə sığındılar. Burada Məmlük Sultanı Fərəc, Teymurun yenidən yürüş edəcəyindən qorxaraq Qara Yusif və Əhmədi həbs etdirdi. 1405-ci ildə isə Əmir Teymurun ölümündən sonra Məmlüklərin Suriyə varisi Şeyx Əl-Mahmudi onları azad etdi. Qara Yusif və Əhməd onları həbs etdirən Məmlük Sultanından intiqam almaq istəyirdi. Hətta bunun üçün onlar Şeyx və Məmlük Sultanını devirmək haqqında müttəfiqlik müqaviləsi imzaladılar. 1405-ci ildə Birləşmiş Qüvvələr Misir yürüşünə başladılar. Lakin məğlubiyyəti uğrayaraq geri çəkildilər. Bu tarixdən sonra Əhməd Teymurilərdən intiqam almaq üçün hərəkətə başladı. O, Bağdadı və Xuzistanda Teymurilərin əlindəki qalaların bir çoxunu ələ keçirdi. Qara Yusif isə Suriyanı tərk etdikdən sonra Mardinə, oradan da Mosula getdi. Ardınca Bitrisə yola düşən Qara Yusif, şəhər hakimi Şərəfoğlu Şəmsəddin tərəfindən yaxşı qarşılandı. Qara Yusifin Suriyadan Şərqə doğru etdiyi bu qısa səfər nəticəsində Qara Yusifin azad olunduğu xəbəri bütün əraziyə yayıldı. Yusifin dəstəkçiləri onun ətrafında toplaşaraq ordusuna qatıldılar. Bu zaman Teymurilərin Təbriz əmiri olan Əbu Bəkir Mirzə Qara Yusifə döyüşmək üçün Naxçıvana gəldi. 1406-cı il oktyabrın 14-də Naxçıvanda Araz çayının sahilində iki ordu üz-üzə gəldi. Döyüşün birinci günü kəşfiyyat işləri ilə keçdi. İkinci gün isə Əbu Bəkir Araz çayını keçərək Qaraqoyunlu ordusunun üzərinə hücuma keçdi. Bu zaman Qara Yusif, "Bizim şəxsi düşmənliyimiz yüzündən bu qədər insan tələf olur. İgidlik və bahadırlıq hər ikimizin qarşı-qarşıya gələrək vuruşmamızı tələb edir," deyərək Əbu Bəkir təkbətək döyüşə çağırmışdır. Ancaq o bunu qəbul etmədi. Az müddət sonra isə Teymur ordusu davam gətirə bilməyərək geri çəkilməyə başlamışdı. Tarixə Naxçıvan döyüşü olaraq keçən bu döyüşdə Qara Yusif böyük bir qələbə qazandı. Əbu Bəkir döyüş meydanından qaçdıqdan sonra Təbrizə gəldi. Şəhəri qarət və talan etdikdən sonra Sultaniyəyə qaçdı. Qara Yusif isə döyüş meydanından Naxçıvana gəldi. O burada olarkən Təbrizin adlı sanlı rəislərindən olan Xacə Seyid Məhəmməd Keçəçi Qara Yusifin hüzuruna gəldi. Şəhərin Əbu Bəkir tərəfindən qarət olunduğunu söylədi və onu Təbrizə gəlməyə təşviq etdi. Qara Yusif Təbrizə daxil oldu. Ardınca Sultaniyəyə yürüş etdi. Əbu Bəkir isə şəhəri tərk edərək Rəyə qaçdı. Daha sonra isə Xorasana gedərək qardaşı olan Şahruxa sığındı. Şahruq Əmir Teymurun oğlu idi və onun ölümündən sonra taxta oturmuşdu. Şahruq Qaraqoyunluları məğlub etmək üçün Əbu Bəkirə dəstək verdi. İçərisində Əbu Bəkir Mirzənin dolduğu böyük bir ordu təşkil olundu və həmin ordu Qara Yusifin üzərinə doğru hərəkət etməyə başladı. Orduya isə Şahruxun qardaşı olan, həmçinin vaxtı ilə Azərbaycan xalqını xeyr və əziyyət çəkdirmiş Mirvanşah başçılıq edirdi. Bundan xəbər tutan Qara Yusif Təbriz yaxınlığında yerləşən Şəmli qazana gəldi. 1408-ci il aprelin 21-də Təbrizin cənubundakı Sərdurud adlı yerdə Qaraqoyunlu və Teymuri orduları qarşı-qarşıya gəldi. Gerçəkləşəcək bu döyüş Qaraqoyunluların tarixini həll edəcəkdi. Qaraqoyunlu ordusu 20 min Qaraqoyunlu əskərindən və onlara dəstək verən 10 min Qaraman əskərindən ibarət idi. Teymuri ordusu isə 50 min Teymuri əskərindən ibarət idi.
Eyni zamanda Şirvanşahlar 9000, Ağqoyunlular isə 3000 əsgər və Teymurilərə dəstək vermişdilər. Döyüş başladığı andan etibarən az olmasına baxmayaraq Qaraqoyunlu qoşunları üstünlüyü ələ keçirdilər. Teymuri qüvvələri darmadağın edildi və Miranşah öldürüldü. Əbubəkir yenə də döyüşdən qaçmağa müvəffəq oldu. Beləliklə Miranşahın ölümündən sonra onsuz da pis vəziyyətdə olan Teymuri ordusu tamamilə dağıldı. Səldrot döyüşündə Qaraqoyunlular çox böyük tarixi qələbə qazandılar. Bu döyüşdən sonra Teymurilərin Azərbaycandakı hakimiyyəti tamamilə sona çatdı. Burada ikinci hissənin sonuna çatdıq. Əgər videomu bəyəndinizsə, əziyyətimin qarşılığı olaraq videoya like atmağı, kanalıma abunə olmağı və şərh yazmağı unutmayın. Həmçinin yeni videolardan xəbərdar olmaq üçün bildiriş zıngırovunu aktiv edin. Növbəti videolarda görüşmək üzrə, sağ olun, salamat qalın.